Salam, bugün səhər saatlarında yeni yetmə güləşçiləri yarışa aparan avtobus qəzaya düşüb. Qəza nəticəsində bir uşaq hadisə yerində vəfat edib. Bugün səhər saatlarında Ələt-Astara avtomobil yolunun Salyan rayonundan keçən 72-ci kilometrində ağır yol nəqliyyat hadisəsi baş verib. Məlumata görə, Şirvan şəhərində yeni yetmə güləşçiləri Cəlilabad şəhərində keçiriləcək yarışa daşıyan Mercedes Vita markalı 90SL765 dövlət nömrə nişanlı mikroavtobus idarəetməni itirərək aşıb. Hadisə nəticəsində avtomaşında olan 11 yaşlı güləşçi dünyasını dəyişib 7 nəfər müxtəlif xəsarətlər alaraq Salyan rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Aynı televiziyası yenidən fəaliyyətini bərpa edə bilər. Bu barədə elə kanalın rəhbəri Vahid Mustafayev məlumat verib. Onun sözlərinə görə, 2016-cı ilin iyun ayında Türkiyədə dövlət çevrilişinə cəhdlə bağlı Azərbaycanda aparılan tədqiqatlarda Aynis Yayın və Media şirkətinin hər hansı bir günahının olmadığı tam sübuta yetirilib. Ramazan ayının başlandığı bu mübarək gündə bir şad xəbəri də bölüşmək istəyirəm. Bir müddət əvvəl Azərbaycan Respublikasının Baş Prokurorluğundan 3 ilə yaxın gözlədiyimiz ANS-ə tam bəraət qazandıran məktub aldıq. Bunu ANS Yayın və Media şirkətinin prezidenti Vahid Mustafayev deyib. Stat, məktubda deyilir ki, 2016-cı ilin iyun ayında Qardaş Türkiyədə dövlət çevrilişinə cəhdlə bağlı Azərbaycanda aparılan tədqiqatlarda ANS Yayın və Media şirkətinin hər hansı günahının olmadığı tam sübuta yetirildi. Bu deməkdir ki, ANS Türkiyə və Azərbaycan xalqı və dövləti daim bizə etimad göstərən ölkələrimizin prezidenti və daim bizi qoruyan Allah qarşısına təmiz və üzü ağ olduğumuzu ispat etdi. Çingiz demişkən, heç kim və heç nə unudulmayacaq statın sonu. Gürcüstanın baş naziri Azərbaycanla sərhəd barədə bəyanat verib, o Azərbaycanla sərhədin müəyyən olunması üçün yaradılacaq komissiyaya Gürcüstanın bütün dövlət qurumlarının nümayəndələri daxil olacağını və delimitasiya, demokrasiya prosesinə başlanılacağını deyib. Azərbaycanla sərhədinin müəyyən olunması üçün yaradılacaq komissiyaya Gürcüstanın bütün dövlət qurumlarının nümayəndələri daxil olacaq və delimitasiya, demokrasiya prosesinə başlanacaq. Bu barədə Gürcüstan baş naziri Mamuka Baxadze İmedia televiziya kanalının efirində yayınlanan xronika verilişində bildirib. Baş nazir sərhədin müəyyən olunması üzrə prosesin çətin və çox zəhmət tələb edən məsələ olduğunu deyib. O həmçinin deyib ki, bu məsələ gürcülər üçün çox emosionaldır və hamını yoxlanmamış informasiyalardan çəkinməyə dəvət edib. Gürcüstan və Azərbaycan dost və tərəfdaşdır. Biz bu məsələni həll edəcəyik deyə Baxadze bildirib. ATƏT-in mətbuat azadlığı üzrə nümayəndəsi Arlen Dezir Real televiziyasını tənqid edib daha dəqiq desək, kanalda müəllif verilişi aparan Mirşahin Ağayevi. ATƏT-in mətbuat azadlığı üzrə nümayəndəsi Arlen Dezir jurnalistin şəxsi həyatına müdaxiləyə və təhqir məzmunlu verilişin efirə buraxılmasına görə Real televiziyasını istəyib. Belə şeylər ciddi narahatlıq doğurur. Bunlar təhlükəli və qeyri-etikdir. Bu, həmçinin jurnalistin şəxsi toxunulmazlıq hüququnu pozur, deyə Arlen Dezir Twitter hesabında yazıb. Söhbət sözü gedən telekanalın rəhbəri Mirşahin Ağayevin müəllif proqramından gedir. O, ABŞ-da yaşayan jurnalist Sevinç Osman qızını heç bir fakt göstərmədən Amerikanın xüsusi xidməti ilə əməkdaşlıqda və dövlət maraqlarına xəyanətdə ittiham edir. Mirşahin Ağayev həmçinin Sevinç Osman qızının şəxsi yazışmasını efirə verərək onu əxlaqsız davranışda ittiham edib. Rusiyada növbəti təyyarə qəzası mayın 5-də Moskvadan Murmanska uçan Aeroflot aviaşirkətinə məxsus sərnişin təyyarəsi təcili geri qayıdıb və Şermetova hava limanına qəza eniş edib. Eniş zamanı yanğın baş verib təyyarədə 78 nəfər olub, onlardan 41-i həlak olub. Rusiyanın Aeroflot aviaşirkətinə məxsus Superjet SSJ-199 tipli təyyarəsi Moskvanın Şeremetyevo havalimanında qəza eniş edib. Moskvadan Murmanska uçan təyyarə göyə qalxdıqdan 28 dəqiqə sonra geri dönüb və sonra məcburi eniş edərkən alovlanıb. Təyyarədə 78 nəfər olub, onlardan 41 nəfəri həlak olub. Azərbaycan Prezidenti İlham Əliyev hadisə ilə bağlı Rusiya Federasiyasının Prezidenti Vladimir Putinə başsağlığı verib. Sosial şəbəkələrdə baş verən yanğın zamanı hava gəmisinin içərisindən çəkilən görüntülərdə yayılıb.
Respublikaçı Alternativ Partiyasının üzvü olan Mirzə Babayevin nəvəsi Emin Babayev Səbail rayon məhkəməsinin qərarı ilə 200 manat cərimə olunaraq sərbəst buraxılıb. Mayın 4-də polis tərəfindən saxlanılan Respublikaçı Alternativ Partiyasının üzvü olan Mirzə Babayevin nəvəsi Emin Babayev Səbail rayon məhkəməsinin qərarı ilə 200 manat cərimə olunaraq sərbəst buraxılıb. Bu barədə partiyanın idarə heyətinin üzvü Natiq Cəfərli məlumat yayıb. O deyib ki, məhkəmə Babayevin polisə tabi olmamağının bir qismini haqlı sayıb, amma telefonla söhüş söhməsi təsdiqlənməyib. Polislərin ifadələri ziddiyyətli olub və bir-birini təksib edib. Natiq Cəfərli apellyasiya şikayəti verəcəklərini də söyləyib. Mayın 1-də Bakı şəhərində narkotik vasitələrin qanunsuz dövriyyəsi ittihamı ilə həbs olunmuş Baku Press Milli İnformasiya Agentliyinin rəhbəri Şəfəq Ağacanın oğlu prezidentə müraciət edib və o anasının şərlənərək həbs olunduğunu deyib. Mən Fuad Cəfərli, Baku Press Milli İnformasiya Agentliyinin rəhbəri, təsisçisi və baş redaktoru jurnalist Şəfəq Ağacanın oğluyam. Mən buradan bir daha dövlət başçımıza, cənab İlham Əliyevə və vitse prezidentimiz xanım Mehriban Əliyevaya səslənirəm. Və onlardan xahiş edirəm ki, anama atılan bu şər və böhtana qarşı olan bütün məsələləri öz nəzarətləri altına götürsünlər və məsələ tam olaraq haqq və ədalət prinsipi əsasında çözülməyə, həll olunmağa gedilsin. Buradan demək istəyirəm ki, bir açıqlama vermək istəyirəm ki, anamı, jurnalist Şəfəq Ağacanı narkotik alıveri ilə günahlandırırlar. Yəni, təbii ki, hər kəs bilir nəyin nə olduğunu, şərləndiyini çox gözəl, çox yaxşı onu tanıyanlar çox yaxşı bilir. Hal-hazırdakı vəziyyətləri görən insanlar, xalqım da bunu çox yaxşı bilir. Mən sadəcə bir şeyi sizin diqqətinizə çatdırmaq istəyirəm. Şəfəq Ağacanın nə evi, nə maşını, diqqət edin, bahalı demirəm. Ümumiyyətlə, nə evi, nə maşını, nə hər hansısa bir qızılı, dəyərli bir qızılı, nə bilim, gümüşü, nə bilim, belə almazı, brilliantı, heç nəyi yoxdur. Mən hal-hazırda Türkiyədə təhsil alıram, magistr təhsil alıram. Və bir neçə dəfə ona böhtanlar atılmağa çalışılıb bəzi məmurlar, bəzi insanlar tərəfindən. Hətta Şəfəq xanım, Şəfəq Ağacan o jurnalist xanımdır ki, o jurnalistdir ki, Azərbaycanda əgər səhvim varsa üzr istəyirəm, amma bildiyim qədərlə ilk və tək jurnalistdir ki, Azərbaycan millət vəkili ilə məhkəməyə getdi və məhkəməni uduzmadı. Şəfəq xanım güclü xanımdır, inanın səmimiyyətimə. O, bugün aclıq aksiyası elan eləyib və heç bir şey yemir, içmir, qidalanmır. Və anamın səhətində ağır problemlər var. O, xroniki anemiya xəstəliyindən, qan azlığı xəstəliyindən ciddi şəkildə əziyyət çəkir. Və mən bəzi şeyləri demək istəyirəm ki, mən səhiyyəmizə də tam olaraq güvənmirəm. Ona görə anamın hal-hazırda vəziyyəti necədir, heç bir məlumatım yoxdur. Buna görə də çox narahatam və mən şiddətli qınıyıram bu məsələni. Hər kəsdən də çox xahiş edirəm ki, dəstək olsunlar, mübariz olsunlar. Yəni, bizim milli qəhrəmanımızın, bizim şəhidimizin adı kimi mübariz olaq, mübariz xalq olaq. Bugünə qədər necə olmuşuqsa, bundan sonra da daha güclü olaq. Mən hər kəsdən xahiş eləyirəm ki, mənim sözümə qulaq versinlər və bəzi media nümayəndələrindən xahiş eləyirəm ki, obyektiv olun. Hətta xahiş eləmirəm, tələb eləyirəm. Siz şəxsiyyət olaraq öz fikirlərinizi necə istəyirsiniz bildirə bilərsiniz, o sizin şəxsiyyətinizə bağlı bir şeydir. Amma bir media olaraq, bir qurum olaraq bunu eləməli deyilsiniz. Mən bir video lentinə baxdım, bir xəbər paylaşılmışdı, hal-hazırda dəqiq yadımda deyil adı həmin kanalın. Amma bir şey demək istəyirəm. Videoda videonun əvvəlində səs var, amma lakin axırda Şəfəq Ağacanın polis maşınına mindirilərkən mən şərlənmişəm, bu böhtandır, bu şərdir və mən aclıq aksiyası elan eləyirəm sözləri videoda səssizə alınıb və verilməyib. Amma video gedir, səs kəsilib, video gedir. Bu nə dərəcədə düzgündür, necə bir maddi, necə bir mənəvi maraqları var, inanın, yəni, çox maraqlıdır. Yəni, belə bir jurnalistləri, belə bir insanları görəndə, yəni onların yerinə mən utanıram, xəcalət çəksinlər. Ən azından
həmkarlarıdır, yəni ən azı ən çoxu da yoxdur. Xalqıdır, vətəndaşıdır, həmkarıdır. Jurnalistin eləməli olduğu tək iş var, o da xalqının yanında olmaqdır. Dövlət başçısının yanında olmaqdır. Problemləri aktuallaşdırmaqdır. Hər kəs istədiyi kimi hərəkət eləməməlidir o ölkədə. Hər kəs səhvlər eləyir və bu mediada işıqlandırılmalıdır tərəfsiz olaraq. Və dövlət başçısına, lazımı orqanlara bunlar hamısı getməlidir və onlar da bu haqda tədbir görməlidir. Amma bəzi jurnalistlər çox əfsuslar olsun, heyiflər olsun ki, bəzi maddi, mənəvi maraqlarını güdərək bunu heçə sayırlar. Təşəkkür edirəm. Salam, martın 31-də Türkiyədə keçirilən bələdiyyə seçkiləri nəticələri dünən ləğv edildi. Türkiyənin ana müxalifət partiyası CHP-nin namizədi kimi İstanbulda keçirilən bələdiyyə seçkisinin qalibi olmuş Ekrem İmamoğlu İstanbul seçkisi nəticələrinin ləğv edilməsi qərarını pisləyib və bunu sırf diktatorluq adlandırıb. Türkiyənin ana müxalifət partiyası CHP-nin namizədi kimi İstanbulda keçirilən bələdiyyə seçkisinin qalibi olmuş Ekrem İmamoğlu İstanbul seçkisi nəticələrinin ləğv edilməsi qərarını pisləyib və bunu sırf diktatorluq adlandırıb. O, İstanbulun mərkəzinə toplaşmış minlərlə tərəfdarı qarşısında etdiyi çıxışda Ali Seçki Şurasının qərarını xəyanətkar adlandırıb və deyib ki, mübarizəsini dayandırmayacaq. Stat. Onlar bizim qazandığımız seçkini bizdən almaq istəyirlər. Siz bəlkə də məyusunuz, amma ümidinizi heç vaxt itirməyin. Statın sonu. Efendim neymiş? Sandık kurullarına yapılan olağanüstü itiraza görə seçimi iptal etmişmiş. Ya kardeşim, aynı kurullarla geçen yıl Haziran seçimlərində Cumhurbaşqanı seçtin. Aynı kurullarla referandum yaptın, anayasa değişti. O zaman anayasada şaibelidir, cumhurbaşkanlığı seçimi de. İstanbulda seçki nəticələrinin ləğvi qərarından dərhal sonra lirənin məzənnəsi kəskin düşüb. Reuters yazır ki, hakimiyyətin seçki qərarı investorları narahat və çaşqın duruma salıb. Avropa Parlamentinin Türkiyə üzrə məruzəçisi Kati Piri deyib ki, bu qərar ölkədə hakimiyyətin seçki vasitəsilə dinc ötürülməsinə olan etimada son qoydu. Bu mövzuya yenidən qayıdacaq. Gəncə hadisələrinə görə həbs olunanların yaxınları prezident aparatı qarşısında aksiya keçirməyə cəhd ediblər. Onlar Azərbaycan və ingilis dillərində şüarlar qaldırdıqdan sonra polis bir neçə şəxsi saxlayıb. Daha sonra onlar ali məhkəmə qarşısında toplaşaraq etiraz aksiyası keçiriblər. Biz valideynlər fəryad edirik, biz analar. Dərdimizə kimə deməliyik? Bu Azərbaycanın prezidenti. Bax, gözünü aç, qulağını eşit, bil, gör, bu fəryad, ana fəryadı nə deməkdir? Mayın 7-sində Gəncə hadisələri ilə bağlı həbs edilmiş və işgəncələrə məruz qalmış şəxslərin bir qrup ailə üzvü Prezident Administrasiyasının qarşısında etiraz aksiyası keçirməyə cəhd ediblər. Etirazçılar Gəncə işi ilə bağlı istintaqa rəhbərlik etmiş müstəntiqin və digər şəxslərin fotolarını nümayiş etdirib. Hökumətdən insanlara həbs və istintaq zamanı işgəncə vermiş şəxslərin hüquqi məsuliyyətə cəlb edilməsini tələb ediblər. Onlar Azərbaycan və ingilis dillərində şüarlar qaldırdı. Dıqdan sonra etiraz aksiyası polis tərəfindən dağıdılıb. Bir neçə etirazçı saxlanılıb. Bunlar həbsdə olan Elmir Hüseynzadənin atası, Natiq Hüseynov və Abbas Abbaszadənin atasıdır. Aksiyanı işıqlandıran jurnalistlər də saxlanılsa da, sonradan sərbəst buraxılıb. Etirazçılar daha sonra ali məhkəmənin qarşısında toplaşaraq etiraz aksiyasını davam etdiriblər. Hamınız gələn valideynlər deyir ki, uşaqlarımıza işgəncə verilir. Onlar yalan döyülü, həqiqətən olmuş şeydir. İnanmırlarsa da, gedir o kürdəxanada, həbsxanada yatan uşaqları görsünlər ki, onların ciyarları uca, hamısı deşik var, onlardan. Gəlin keçin, yapmaq.
adından ərizə təqdim etmək istəyirdik. Bu ərizənin bir hissəsini mən Gəncədə aksiya keçirəndə, etirazımızı bildirəndə oxumuşdum. Artıq tam dolğun bir formadadır. Balalarımıza azadlıq, günahsız yatır. Hamısı günahsız yatır. Yoldan çörək alıb gedəm. Yoldan bilet alıb gedəm. Hamısını sağlıqlar. Bu çəkin. Bax, mənim oğlum Şeynçidir, namaz qılır. Baş genç olsun xanım, İvanç olsun. Müsəlman dövlətində yaşamırıq. O uşaq İmam Hüseyn şəhərində gözünü açır. Gəncə dindarlar diyarıdır, Gəncə möminlər diyarıdır. Bəli. Deyir, sənin oğlun deyir, Şeynçidir. Onun imamıdır Şeyn. Şeynə canı fəda olsun. Bəli, onun imamlarıdır. Nədir? İvanç olsun. İmam Hüseyn şəhəridir Gəncə şəhəri, onu bilir. Biz ədalət, ədalət. Ali məhkəmənin qarşısına gəlmişik ki, bizim işimiz ədalətlə baxılsın. Məhkəmələr düzgün qərar versin, diskriminasiya eləməsinlər bizim vəkillərimizi, qaldırdıqları vəsatətlər təmin olunsun. Onlar bu haqqı görürlər, ürəkləri yanır bizim uşaqlarımıza görə. Bu polislər bizdən nə istəyir? Ədalətlə baxırsa bizim balalarımızın işinə, bizim balalarımız bıraxılmalıdır. Bizim balalarımız cinayətkar deyil. Biz mətbuatıq. Biz xahiş edəcəyik ki, Ali Məhkəmə sədri bizi qəbul eləsin. İnşallah ümid edirik ki, bizi qəbul edəcək. Amma hər halda bilmirik, eləyəcək, eləməyəcək, bu barədə məlumat verəcək. Siz qəbul eləmək məcburiyyətindədirlər. Biz anaların fəryadını bir qurum eşitməlidir. Heç bizi biri dinləməlidir, məcburdurlar bizi qəbul eləmək. Bizim balalarımızın günahı yoxdur, bizi qəbul eləməlidirlər, bizim uşaqlarımızı bıraxmalıdır. Dünəndən hər kəs INS-in yenidən fəaliyyətə başlayacağından danışır. Buna səbəb isə Vahid Mustafayevin verdiyi açıqlama olmuşdu. O açıqlamasında Respublika Prokurorluğundan bəraət məktubu aldıqlarını və dövlət çevrilişinə cəhdlə bağlı Azərbaycanda aparılan tədqiqatlarda INS yayın və media şirkətinin hər hansı bir günahının olmadığının tam sübuta yetirildiyini demişdi. Lakin çox keçmədi ki, Baş Prokurorluq və Milli Televiziya və Radio Şurası xəbəri təkzib etdi. Nurşiravan Məhərrəmli INS televiziyası ilə bağlı məsələnin bitdiyini dedi. Baş Prokurorluqdan verilən məlumata görə həmin məlumatlar təkzib olunmaqla bildirilir ki, Bakı Apellyasiya Məhkəməsinin qanuni qüvvəyə minmiş 29 iyul 2016-cı il tarixli qərarı ilə Milli Televiziya və Radio Şurasının INS müstəqil yayın və media şirkətinə qarşı kütləvi informasiya vasitəsinin fəaliyyətinin xitam verilməsi barədə iddiası təmin edilərək şirkətə verilmiş xüsusi razılığın, yəni lisenziyanın qüvvəsinə və telekanalın fəaliyyətinə xitam verilib. Baş Prokurorluqda istintaq edilən INS müstəqil yayın və media şirkəti MMC-nin vəzifəli şəxslərinin vətəndaşların hüquqlarını pozan, habelə qanunla müəyyən edilmiş vəzifələri yerinə yetirməkdən yayındıran və başqa cinayət əməllərinin törədilməsi üzrə cinayət işinin icraatına şəraitin dəyişməsi ilə əlaqədar onlara aid hissədə xitam verilib. Milli Televiziya və Radio Şurasının sədri Nurşiravan Məhərrəmli deyib ki, Baş Prokurorluğun məlumatının INS televiziyasının fəaliyyətinin bərpası ilə bağlı yayılan məlumatlara heç bir aidiyyəti yoxdur. O bildirib ki, INS haqqında sosial şəbəkələrdə məlumatların yayılması bu televiziyanın yenidən açılması məsələsinin gündəmdə olması anlamına gəlmir. Stat. Məlumatlar sosial şəbəkədə yayılırsa, bu demək deyil ki, bu məsələ gündəmdədir. Bakı Apellyasiya Məhkəməsi INS televiziyası ilə bağlı öz qərarını verib və televiziyanın fəaliyyətinə xitam verilib. Bununla da INS televiziyası ilə bağlı məsələ bitib. Statın sonu. Baş nazirin sabit müavini Abid Şərifovun səhhəti pisləşib. O, paytaxtda yerləşən xəstəxanalardan birində müalicə alır. Baş nazirin sabiq müavini Abid Şərifovun səhhəti yenidən pisləşib. Məlumata görə səhhətində problem yaranan Şərifov paytaxtda yerləşən xəstəxanalardan birinə müraciət edib. Məsələ ilə bağlı açıqlama verən sabiq baş nazirin müavini hansı xəstəxanada olduğu barədə məlumat verməsə də həkimdə olduğunu təsdiqləyib. O bildirib ki, müayinə olunduğu üçün çox danışa bilmir. Qeyd edək ki, 79 yaşlı Abid Şərifov ürəyində problem yaranması səbəbindən İsraildə müalicə olunur.
O, İsrailin Hayfa şəhərindəki xəstəxanaya yerləşdirilmişdi. Sabiq baş nazir müavini orada əməliyyat keçirmişdi. Prezident İlham Əliyev və xanımı Mehriban Əliyev mayın 7-sində Qobustan rayon mərkəzi xəstəxanasının açılışında iştirak ediblər. Prezident İlham Əliyev və xanımı Mehriban Əliyev mayın 7-sində Qobustan rayon mərkəzi xəstəxanasının açılışında iştirak ediblər. Səhiyyə naziri Oqtay Şirəliyev görülən işlər barədə dövlət başçısına məlumat verib. Qeyd edilib ki, 90 çarpayılıq Qobustan rayon mərkəzi xəstəxanasının ümumi ərazisi 2,6 hektardan çoxdur. Vurğulanıb ki, xəstəxanada əsasən Yaponiya, Cənubi Koreya, İtaliya və Türkiyədən alınan müasir tibbi avadanlıqlar quraşdırılıb. Hazırda xəstəxanada 26 həkim və 51 orta tibb işçisinin çalışdığı qeyd edilib. Prezident İlham Əliyev xəstəxananın açılışı zamanı bildirib ki, bu il 6 milyona yaxın insan dövlət xətti ilə müayinədən keçəcək. Qaydaq yenidən Türkiyədə ləğv olunan seçki nəticələrinə. Ərdoğan İstanbulda seçkilərin nəticələrinin ləğvinə münasibət bildirib. Ərdoğan partiyasının Türkiyə Böyük Millət Məclisindəki qrup toplantısında çıxışında seçkidən əvvəl bəzi kirli əllərin işə qarışdığını deyib, o həmçinin əlavə edib ki, bizim məqsədimiz pozulan haqlarımızı bərpa etməkdir. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Ali Seçki Qurumunun İstanbulda keçirilmiş bələdiyyə seçkiləri nəticələrinin ləğvinə dair qərarına münasibət bildirib. Ərdoğan partiyasının Türkiyə Böyük Millət Məclisindəki qrup toplantısında çıxışda seçkidən əvvəl bəzi kirli əllərin işə qarışdığını deyib. İlçə və il seçim qurullarındakı itirazlarımızın ardından konuyu Yüksək Seçim Kuruluna taşıdı. Sunduğumuz belgeler gayet sağlamdır. Yaptığımız her itirazın gerisinde inkarı mümkün olmayan somut deliller vardır. Şayet aradaki fark neredeyse yarı yarıya azalmamış olsaydı mesele buralara kadar zaten gelmezdi. Değerli arkadaşlar, biz bu yapılanların hesabını milli irade hırsızlarından sormazsak milletimiz bizden hesap sorar. Ərdoğan məqsədlərinin pozulan haqlarını bərpa etmək olduğunu deyib, onun sözlərinə görə YSK bütün tərəfləri dinləyib, müraciətləri araşdırıb və tərəfsiz şəkildə qərar verib. Ərdoğan İstanbul seçkilərində milli iradəyə qəsb olunduğunu vurğulayıb. O, ölkədə iqtisadi sahədə müşahidə olunan qeyri-müəyyənliyə diqqət çəkib. Stat. Biz millətimizlə birlikdə istiqlalımıza sahib çıxdıqca iqtisadi sapatajlar artır. 15 iyul hərbi çevrilişə cəhddən əvvəl yaxşılaşmağa doğru gedən iqtisadi göstəricilər alt üst oldu. Bu, tam bir iqtisadi sapatajdır. Statın sonu. Növbəti bələdiyyə seçkiləri iyunun 23-ünə təyin olunub. CHP İstanbulda təkrar seçkiyə qatılacaqları barədə qərar qəbul edib. Bugün Türkiyənin Cumhuriyyət Xalq Partiyasında Ali Seçki Qurumunun İstanbulda keçirilmiş bələdiyyə seçkilərinin nəticələrinin ləğvinə dair qərarını müzakirəsinə həsr olmuş yığıncaq keçirilib iclasda CHP sədri Kəmal Qılıçdaroğlu, paytaxtın İstanbul Bələdiyyə Sədirliyinə namizəd Əkrəm İmamoğlu və digər şəxslər qatılıblar. Yığıncaqda partiyanın bundan sonra hansı adımlar atacağına dair müzakirələr aparılıb. Müzakirələri nəticəsində iyunun 23-ündə İstanbulda keçiriləcək təkrar seçkidə iştirak etmək barədə qərar qəbul olunub. Salam, uzun sürən mübarizədən sonra nəhayət ki, gənclər Malakan evinin Salam sinemanın sökülməməsinə nail ola bildilər. Onların səsinə Mehriban Əliyeva səs verdi. Mehriban Əliyeva Salam sinema ətrafında baş verən məsələlərə münasibət bildirib və məsələnin dövlətin nəzarətində olduğunu qeyd edib. Bu barədə onun Instagram hesabında məlumat verilib. Azərbaycanın və onun paytaxtı Bakının memarlıq və tarixi irsinin qorunub saxlanması hər birimiz üçün prioritet məsələdir. Onun həlli üçün həm vətəndaş mövqeyi, həm insanların öz doğma şəhərinin simasına biganə yanaşmaması, həm də fəal ictimai nəzarət gərəkdir. Bakının Süleyman Rüstəm küçəsindəki qədim bina ətrafında yaranmış vəziyyət dövlətin nəzarəti altındadır. Ölkəmizin mədəni irsinə xələl gətirilməməsi üçün bütün
üçün lazımi tədbirlər görülür. Axı, unikal və müxtəlif memarlıq abidələri bizim ümumi sərvətimizdir. Ölkəmizi, şəhərimizi doğma evimiz, ümumi evimiz kimi qorumalıyıq, deyə Mehriban Əliyevanın Instagram səhifəsində yazılıb. Meydan TV-nin daha 3 jurnalistinin üzərindən xarici çıxış məhdudiyyəti götürüldü. Baş prokurorluğun ağır cinayətlərə dair istintaq idarəsinin verdiyi məlumata görə, mayın 11-nə kimi Meydan TV ilə əməkdaşlıq edən bütün jurnalistlərin üzərindən məhdudiyyət götürüləcək. Mayın 7-sində Baş Prokurorluq Meydan TV ilə əməkdaşlıq edən daha 3 jurnalistin xarici çıxışına məhdudiyyəti götürüb. Bu barədə jurnalistləri Baş Prokurorluğun Ağır Cinayətlərə Dair İstintaq İdarəsinin rəisi Eldar Əhmədov bildirib və müvafiq bildirişləri onlara təqdim edib. İdarədən bildiriblər ki, Meydan TV ilə əməkdaşlıq edən bütün jurnalistlərin üzərindən məhdudiyyət mayın 11-nə dək götürüləcək. Bakı Apellyasiya Məhkəməsində bugün hakim Rizvan Səfərovun sədrliyi ilə Kriminal Az saytının baş redaktoru Anar Məmmədovun şikayətinə baxılıb vəkil Elçin Sadıqov 3 şahidin yenidən dindirilməsi barədə vəsadət qaldırıb, lakin hakim vəsadəti təmin etməyib. Bakı Apellyasiya Məhkəməsində mayın 8-də hakim Rizvan Səfərovun sədrliyi ilə kriminal.az saytının baş redaktoru Anar Məmmədovun şikayətinə baxılıb. Prosesdə təqsirləndirilən şəxsin vəkili Elçin Sadıqov 3 şahidin yenidən dindirilməsi barəsində vəsadət qaldırıb. Vəkil vəsadətini saytda xəbərləri oxuyub həyəcan keçirən Məlahət Məmmədova və Samirə Caniyevanın 1-ci instansiya məhkəməsində verdikləri ifadələrin məhkəmə iclas protokolunda saxtalaşdırılması və təhrif edilməsi ilə əsaslanıb. Elçin Sadıqov məhkəmədə bildirib ki, 1-ci instansiya məhkəməsi 10 aprel qərarı ilə iclas protokollarına qeydləri təmin etməyib və buna heç bir əsas göstərməyib. Məhkəmə vəsadətləri təmin etməyib. Proses mayın 22-sinə qədər təxirə salınıb. Mirşahin Ağayevin öz televiziyasında Sevinc Osman qızı barədə etdiyi çıxışları Bakının zərbə altında buraxdı. Eyni vaxtda 3 beynəlxalq təşkilat jurnalist Sevinc Osman qızına ləkə yaxmaq kampaniyasına görə rəsmi Bakını qınayıb. Eyni vaxtda 3 beynəlxalq təşkilat jurnalist Sevinc Osman qızına ləkə yaxmaq kampaniyasına görə rəsmi Bakını qınayıb. Qadın jurnalistləri tənqidi reportajlarına son qoymağa məcbur etmək üçün şəxsi intim məlumatlarının yayılması ilə təhdid edilməsi təcrübəsi, onların şəxsi həyatın toxunulmazlığı, fikri ifadə etmək azadlığı və insan ləyaqəti hüququnun kobud şəkildə pozulması deməkdir, deyə Freedom House-un Avropa və Avrasiya üzrə proqram direktoru Mark Berend bildirib. Hökumət bu təcrübəyə dərhal son qoymalıdır. Qadın jurnalistlər Azərbaycanda şantajdan qorxmadan işləmək imkanına malik olmalı, deyə o əlavə edib. Beynəlxalq Jurnalistlərin Müdafiə Komitəsi öz növbəsində Bakıda hakimiyyətdən Sevinc Osman qızının hökumət yönlü Real Telekanalı tərəfindən şantaja və təqibə məruz qalması faktlarını operativ şəkildə araşdırmağı tələb edib. Real televiziyası naməlum mənbələrdən jurnalistin şəxsi yazışmalarını əldə edib. Aprelin 21-də telekanalın aparıcısı jurnalist onlayn televerilişinə son qoymasa və üzr istəməsə onun intim fotoşəkillərini efirə verməklə hədələyib. Düzü mən elə bilirdim ki, deputatlar yeraltı və yerüstü keçidlərdən istifadə etmir, lakin dünən deputat Rasim Musabəyevun statusunu oxuyanda yanıldığımı anladım. Deputatımız keçidlərlə bağlı qlobal problemlərə toxunub, deyib ki, yeraltı keçiddə popcorn satıcısı həyatsızcasını özünə yer edib və tüstüsü ilə ətrafı üfünət iləndirib. Milli Məclisin deputatı Rasim Müsəbəyev öz Facebook səhifəsində paylaşdığı status sosial şəbəkədə böyük səs-küyə səbəb olub. Belə ki, o, Azneft dairəsi yaxınlığında olan yeraltı keçiddə popcorn satan uşağın rəsmini paylaşaraq bu sözləri yazıb. Bakılıları və paytaxtımızın qonaqlarını sevindirmək üçün milyonlarla dövlət vəsaitinin xərcləndiyi Azneft meydanında yerləşən yeraltı keçiddə popcorn satıcısı həyasızcasına özünə yer edib və tüstüsü ilə ətrafı üfünət iləndirib. İzinsiz işləyir, dövlətin elektrikindən pulsuz istifadə edir və vergi ödəmir. Bütün bunlar Bakı və rayon icralarının onlarla işçisinin gözü qarşısında baş verir. Şəxsən satıcıya və keçidin nəzarətçisinə etdiyim irada hələ ki heç bir reaksiya yoxdur. Deputatın bu statusun altında şərh yazanların əksəriyyəti millət vəkilini sərt tənqid edib.
Deputatın bu müraciətinə artıq reaksiya verilib və həmin popcorn satan yeniyetmə keçiddən uzaqlaşdırılıb. Deputat özü bunu sevinclə qarşılayıb və daha bir status paylaşıb. Artıq mətbuatda yeni yetmənin adından Rasim Müsəbəyev ünvanlanan müraciət də dərc olunub. Müraciətdə yeni yetmə ailəsinin ağır maddi sosial durumu haqda məlumat verib. Rasim bəy arada şəhərin mərkəzində Milli Bankın və Heydər Əliyev sarayının yanında olan keçidlərə də baş çəkib işləməyən eskalatorlar barədə status yazsa yaxşı olar, bəlkə bir əncam çəkələr. Bugün Ədalət Naminə Həmrəlik Komitəsinin siyasi məhbus ailələrindəki problemlərlə bağlı tədbir keçirilib. Bugün Dilarə Əliyeva adına Qadınların Hüquqlarını Müdafiə Cəmiyyətində Ədalət Naminə Həmrəlik Komitəsinin siyasi məhbus ailələrindəki vəziyyətlə bağlı növbəti tədbiri keçirilib. Tədbirdə hüquq müdafiəçiləri Əvəz Zeynallı, Navella Cəfəroğlu, Səidə Qocamanlı, eləcə də bir sıra ictimai siyasi xadimlər, kütləvi informasiya vasitələrinin nümayəndələri və keçmiş siyasi məhbuslar iştirak edib. Tədbiri giriş sözü ilə açan hüquq müdafiəçisi Əvəz Zeynallı Azərbaycanda siyasi məhbus ailələrinə olan təzyiq və basqıların gündəmdə saxlanılmasını qeyd edib. Daha sonra hüquq müdafiəçisi Navella Cəfəroğlu sadalanan problemlərin həllini tapması üçün layihələr paketinin hazırlanaraq Avropa Şurasına göndərilməsini təklif edib. Azərbaycan Xalq Partiyasının sədri, sabiq baş nazir Pəna Hüseyn məhbusların saxlanma şəraitindən narazılığını qeyd edib. Tədbirdə iştirak edən siyasi məhbus ailələri qarşılaşdıqları təzyiq və problemləri bir daha hüquq müdafiəçiləri və kütləvi informasiya vasitələri nümayəndələrinin diqqətinə çatdırıblar. Sadəcə olaraq, o qədər insan haqsızlığa məruz qalır, o qədər insan bizə ərzələr gətirir. Həmən ərzələrlə biz işləyirik. Həmən ərzələrlə biz ancaq siyasi məhbus deyil, adi insanlar. Onun üçün deyirəm ki, sözsüz ki, ailələrdə də işləmək lazımdır, ailələrə də fikir vermək lazımdır. Əgər ailələrə təzyiq varsa, tam sizdən razıyam ki, ailələrə təzyiq varsa, ailələri müdafiə eləmək lazımdır. 52, Novella xanımın siyasında olan 52 siyasi. 61 nəfər. Əfərim, 60-ı mı buraxıb? 61 nəfər azad olun. Bəli, bizim siyasında. Heç kəs sığortalı deyil, hamı ora düşə bilər bizim olduğumuz yerə. Amma biri var nəsə eləyib ora düşəsən, biri var heç nə eləmədən gedib ora düşəsən. Heç nə eləmədən gedib ora düşmək insanın özünü çox yandırır. Amma onun geridə olan ailəsinə ən dəhşətli işgəncə qalmasıdır. O işgəncəni bizim ailədə yaşadı. Hər hansısa bir formada yəqin ki, bu günlərin hamısında dostlarımızla sizlər də sağ olasınız. Yanımızda oldunuz, dəstək oldunuz həm mənə, həm mənim ailəmə. O günlərdə çox əziyyət çəkən anam oldu, Lamiya xanım oldu. Yəni ki, Lamiya xanım da bu məsələlərlə bağlı demək istədiyi öz fikirləri var. Ən çox zərbəni Əziz müəllim mənə saldı. Çünki Əziz müəllim şəhid olan müddətdə heç bizim xəbərimiz olmadan anasının səhhətində ciddi problemlər yarandı və sonradan biz öyrəndik ki, Almaz xanım qaraciyər sirozuna uğrayıb. Almaz xanım. Yəni, xəstəlik o dərəcədə inkişaf edib ki, yəni çox inkişaf edib, artıq 4-cü etap deyirlər tibdə buna, son hər kimi qiymətləndirilir. Yəni, zərbəsinə zərbə buna deyirlər. Azərbaycan Milli İstiqlal Partiyasının qurucusu və lideri Etibar Məmmədov mediaya maraqlı açıqlamalar verib ətraflı sujetdə. Əli İnsanovun mövqeyini nəyə görə dəstəkləməliyəm? Sosial şəbəkələrdə bunu iddia edənlər qələt edirlər. Bunu Azərbaycan Milli İstiqlal Partiyasının qurucusu və lideri Etibar Məmmədov söyləyib. O deyib ki, sabiq səhiyyə naziri siyasətçi Əli İnsanova əks və ya onun tərəfində deyil. Stat, o kim, mən kim, nəyə görə kimisə müdafiə etməliyəm, kiminsə tərəfində və ya əleyhinə olmalıyam. Hərənin öz hüququ, öz məntiqi var. Kim nə istəyir danışa bilər. Öz danışdıqlarına da hər kəs özü cavab deyir. Statın sonu. Etibar Məmmədov Əli İnsanovun mübahisəli çıxışına isə qiymət vermək istəməyib. O deyib ki, Əli İnsanovun çıxışları ilə bağlı heç bir fikri yoxdur. Kimin haqqında danışıbsa, onlar da cavab versin. Etibar Məmmədov deyir ki, İnsanov özü öz sözlərinə cavabdeh olmalıdır. Şəmkirdə mikroavtobus aşıb, 3 nəfər ölüb, 8 nəfər yaralanıb.
Şəmkir rayonunda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Qaracəmilli kəndi ərazisində baş verib. İlkin məlumatlara görə Mercedes Sprinter markalı sərnişin mikroavtobusun aşması nəticəsində 3 nəfər ölüb, 8 nəfər yaralanıb. İki ay müddətində Salam Sinemanın yerləşdiyi binada fəaliyyət göstərməsinə müdaxilə edilməyəcək. Bu barədə Salam Sinemanın Facebook səhifəsində məlumat verilib. Təşəbbüs qrupumuz Azərbaycan Respublikası Gənclər Fondu tərəfindən görüşə dəvət edilib və onlara bildirilib ki, binanın tarixi abidələr siyahısına salınması üzərində işlər aparılır. Bina sökülməyəcək deyə məlumatda qeyd olunur. Təhsil Nazirliyi rəhbərliyinin tapşırığı ilə Azneft meydanı yaxınlığındakı keçiddə popkorn satan gənc tapılıb. Bu barədə Nazirliyin İctimaiyyətlə Əlaqələr sektorunun müdiri Cəsarət Valihov bildirib. O qeyd edib ki, Seyfullayev İsrafil Vüqaroğlu 2002-ci ilin noyabrında Biləsuva rayonunun Günəşli kəndində anadan olub. Onun 17 yaşı var, 2017-ci ildə 9-cu sinifi icbari təhsil mərhələsini bitirib. Hazırda təhsil almır, Binəqədidə yaşayır. Əmək məcəlləsi 15 yaşından sonra işləmək hüququ verir. İsrafilin arzusuna uyğun olaraq peşə məktəbinə qəbul olunması üçün ona təklif ediləcək. Qeyd edək ki, bir neçə gündür Aznet meydanının yaxınlığındakı keçiddə popkorn satan gənclə bağlı geniş müzakirələr aparılır. Buna Milli Məclisin deputatı Rasim Musabəyovun həmin gəncin keçiddə popkorn satmasına etiraz etməsi səbəb olub. Milli Məclisin deputatı Aydın Mirzəzadə həmkarı Rasim Musabəyovun Azneft meydanındakı yeraltı keçiddə uşağın popkorn satması ilə bağlı etdiyi etirazlara münasibət bildirib. Millət vəkili sosial şəbəkədən paylaşdığı yazıda bu məsələdən çox təsirləndiyini vurguluyub. O uşağı oradan aparatı ilə çıxartmaq yox, ona paltar və məktəb ləvazimatı alıb məktəbə yönləndirmək, ailəsinə isə iş tapmaqda kömək etmək lazım idi. Əgər valideynlərinin biri yox idisə və ya işləmək qabiliyyəti yoxdursa, o ailəyə sosial yardım verilməsinə nail olmaq lazım idi. Bütün bunlardan əvvəlsə yaxınlaşıb uşaqdan popkorn almaq lazım idi ki, verdiyimiz puldan ona həmin gün azacıq da olsa pul qalaydı. Qeyd edək ki, deputat Rasim Musabəyov Azneft meydan ərazisində yerləşən yeraltı keçiddə uşağın popkorn satmasına etiraz edərək azyaşlının vergidən yayındığını, ətrafı popkorn qoxusu bürüdüyünü bildirib. Nəticədə uşaq popkorn aparatı ilə birlikdə ərazidən çıxarılıb. Vəkil Elçin Sadıqov dünən, mayın 8-də həbsdə olan jurnalist Əfqan Muxtarlı ilə görüşünə şərait yaradılmadığını bildirir. Onun verdiyi məlumata görə, mayın 8-də saat 16:40-da 16 sayılı cəza çəkmə müəssisəsinə gələrək Əfqan Muxtarlı ilə görüşmək üçün sənədlərini təqdim edib. Əməkdaş bildirdi ki, rəisin işi var, birazdan buraxılışın üstünü yazacaq. Bir müddət keçəndən sonra bildirdilər ki, saat 16:30-dan sonra görüşə heç kəs buraxılmır. Elçin Sadıqov qeyd edib ki, əvvəllər saat 17:00-a qədər cəza çəkmə müəssisəsinə görüş üçün sərbəst girmək olurdu. Əvvəllər 5-10 dəqiqə ərzində görüş verirdilər, indi 1 saat gözlədib görüş mümkün deyil deyirlər, deyə vəkil vurğuluyub. Hələlik, vəkilin bu açıqlamasına pendensiyar xidmətdən münasibət öyrənmək mümkün olmayıb. Bir müddət öncə Əfqan Muxtarlının yaxınları onun səhhətində problemlər olduğunu açıqlamışdı. Jurnalist Əfqan Muxtarlı 2017-ci ilin mayın 29-da oturum izni aldığı Gürcüstandan zorla Azərbaycana gətirildiyini deyir. Keçmiş Səhiyyə Naziri Əli İnsanov 14 illik həbsindən sonra mediaya müsahibə verib. O, yeni müxalif siyasi partiya yaradacağını deyib və əvvəllər təmsil olunduğu hazırki iqtidarın daxili və xarici siyasətini tənqid edib. Həmin müsahibəni təqdim edirik. Mənə mənəvi dəstək olmuş, mənim azadlığa çıxmağım üçün çalışmış bütün azərbaycanlılara təşəkkürümü bildirim. Bununla bağlı öz fəaliyyətlərində mənə dəstək olmuş bütün siyasi partiyanın liderlərinə, partiyadaşlarına, Azərbaycanda fəaliyyət göstərən bütün jurnalistlərə, hüquq müdafiə təşkilatlarına, mənim vəkillərimə və çox sayılı ölkədə və xaricdə yaşayan yaradan mənim həmkarlarıma dərin təşəkkürümü bildirim. Sualınıza gəldikdə, təbii ki, mən siyasətdən uzaqlaşmamışam. Güman edirəm, Reagan dəyirmanı dağıtdı, ancaq acı küləklər hələ də əsir.
Azərbaycanda sərbəst fəaliyyət göstərmək azadlıq demək olar ki, yox dərəcəsindədir. Mən həbsxanadan çıxandan dərhal sonra 4-5 maşın mənim evimin ətrafında növbə çəkirlər. Hətta onlar məni bir yana çıxanda, hətta qəbirsanlığa gedəndə belə müşahidə edir. Sonra mənimlə geri qayıdırlar və 24 saat müşahidədəyəm. Yəni, faktiki ev dustaqlığında. Mənim yanıma gələn insanlar çağırır, təhdid olunur, qorxudulur prokuraturada, polisdə və belə bir vəziyyətdə əlbəttə ki, mən geniş təmas qurmaq imkanım məhdudlaşır. Buna baxmayaraq, bizim Azərbaycanda mövcud olan qurumda mübarizə aparmaq əzmimizi sındıra bilmir. Odur ki, heç şübhə etmirəm ki, yaxın zamanlarda biz istədiyimiz siyasi qurumu yaratmalıyıq və mübarizə başlamalıyıq. Mübarizənin məqsədi Azərbaycanda insan azadlığı, insan haqlarının bərpa olunması, tapdanmış haqları insanlara qaytarmaq, ədalət ölkədə bərqərar olunması, ölkəmizi məcburi tərk etmiş çox dəyərli vətəndaşlarımızın ölkəyə qayıtması, həbsxanada olan bütün siyasi məhsulların azad olunması, şəhərlənib həbsxanaya salınmış çox dəyərli vətəndaşlarımızın azadlığa çıxması və s. Ən böyük yarzularımızdan biri Azərbaycan xalqına firavən həyat bəxş etməkdir. Azərbaycan sərvətləri ilə hər bir vətəndaşı varlı bir insana çevirə bilər. Margaret Thatcher deyirdi ki, varlı İngiliz vətəndaşı, varlı İngiltərə deməkdir. Mən cümun edirəm ki, biz buna nail ola bilərik. Bizim yaradacağımız siyasi qurum müxalif yönlü, qərb yönlü olacaq. Cümun edirəm, yaxın aylarda biz hazırlıq prosesini başa çatdırıb, yaradacağımız qurumu elan edəcəyik. Xalqlar Dostluğu Elşən Süleymanov 148 ünvanında məskunlaşan bir qrup məcburi köçkün və yerli əhali yolları bağlayaraq icra hakimiyyətini etiraz edərək prezidentdən və vitse-prezidentdən kömək istəyiblər. Onlar yaşadıqları vəziyyətdən, şəraitdən narazıdırlar. Həmin görüntüləri təqdim edirik. Bağlamaq istəyirik, deyirlər qanundan kənardır. Bəziləri qorxur, çəkinir işini itirməklə. Görsüz bağlayırıq, şoferlərin işin qaydaları pozulur, amma məcburuq qaydaları pozmağa ki, bizə baxsınlar. Biz kömək gözləyirik, xahiş edirəm. Mənim səsimi, dövlət başçısı, Mehriban xanım, bütün dövlət işində işləyən yaxşı məmurlardan xahiş edirəm, bizə kömək edir. Kömək edir. Bu qədər zamanda işin ləngidir, yolları kəsdir ki, bu düzgün deyil. Mən başa düşürəm, düzgün düşürəm, kimin yolunu gecikdirirəm sən. Amma biz kömək gözləyirik, başqa heç bir şey. Evlərə də bir dənə çəkdik şeyin yollarsa, gəlməyəyik. Şimdi hoş gelmişsiniz bala. Qoy. İşığı vurum gəl bax. Bura bizim hamamımız tualetdir. Ta üzündən irəq də. Hamam zadı. Bax gör nə gündə yoldaşım xəstədir. Özüm zəncirlan qaçqırıram. Yəni bu balaca bir yerdə qalır. Hə, hə. Üç baş ailəyik oğlum. Üç başlıqlar da, üç nəfərik. Üç nəfərik, hə də? Hə də işləyir, bağba kimi işləyir. Mən özüm də işsizəm, xala qurban. Gəlin, qızım. Bax, görürsən vəziyyətimizi. Deməyə ehtiyac yoxdur, bax, sudur. Çəkin onları, xahiş edirəm. Valla, bizim prezidentimə mən birinci təşəkkür edirəm, kommunalımızı verib. Amma ev cəhətdən biz əzab çəkirik. Ta bıçaq dirənib bura. 25 ildə tarcaya dözmüşük, dözmüşük. Bu da, məsələ gəlib çıxıb, bu da, belə də görürsən, xala qurban. Mən gələnlər səhər, hələ növbazı gözgün. Biz də neçə ildir qaşqın gələndə bax bu binada məskunlaşmışıq. Vallah, billah, yaşaya bilmirik, həyatımızdan bezmişik. Uşaqlarımıza bizə yox, bizim övladlarımıza yazıqları gəlsin prezidentimizin. Yazıqı gəlsin bu balacalara, bax bu uşağa gələcəyin əsgəridir. Burada yeri cəmaat da yaşayır, qaçqın da yaşayır, hər rayondan yaşayırlar, hər bölgədən var burada. Bu hər bölgənin cəmaatını evlə, eşiylə təmin eləməlidir. Biz bu dövlətə inanırıq və dövlət də bizə gün ağlamalıdır. Bizə kömək istəyir yollardan. Xahiş edirik. Məqsədiniz nədir, indi eləyəcəksiniz? Biz yaşayış yeri istəyirik özümüzdə. Biz, bizə bildiriblər ki, yola çıxsanız pis olacaq. Biz qorxuruq. Kim deyib ki, sizə? İcra hakimiyyətində deyiblər ki, yola çıxmayın. Amma bizi qorxu içində, biz heç bir televizor kanalına sözümüz deyə bilmirik, heç biri çəkmir. Ancaq biz
Ancaq tərifləsəyi bizi çəkəcəklər. Tərifləməsəyi bizi çəkməyəcəklər. Bir dənə sizlərsiz. Biz sizə inanırıq. Bizim sözümüzü çatdırın bütün Azərbaycan Respublikasına. Salam. Deputat Rasim Musabəyevin sosial mediada şəhərin mərkəzindəki keçidlərdən birində popkorn satan yeniyetmə haqda yazdığı status qınaqla tənqidlə qarşılandı. Bu statusdan sonra həmin keçiddə popkorn satışı dayandırıldı və deputat bu haqda yenidən yazmalı oldu və yenə də tənqid olundu. Cəmiyyət bir statusu ilə keçiddə popkorn satan oğlanı işindən edən deputatı qınamağa davam edir. Deputat isə elədiyi hərəkətdən məmnunluq duyur, görünür, elə bu səbəbdən də yeni bir status yazıb. Status olduğu kimi təqdim edirik. Dünən axşam Azneft meydanı yaxınlığında yeraltı keçid popkorn qoxusundan azad oldu. Müşahidə aparıb baxarıq nə qədər müddət davam edəcək. Bu kiçik məsələ olsa da, ictimaiyyətin fəal reaksiyası onun önəmli olduğunu göstərir. Mətbuata açıqlama verən deputat mərdəmazarlıq etdiyini də qəbul edir. Stat, bəli, ailəsini bununla dolandırırdı. Mən isə gəlib mərdəmazarlıq etmişəm. Statın sonu. Mayın 8-də axşam saatlarında Xəzər dənizində Sapiyem şirkəti tərəfindən əməliyyat işləri aparan İsrafil Hüseynov boru düzən gəmisində baş verən yanğın nəticəsində xəsarət alanların adları məlum olub. Mərkəzi neçilər xəstəxanasına gətirilən 15 nəfərdən biri mayın olunduqdan sonra evə buraxılıb. Mayın 8-də axşam saatlarında Xəzər dənizində Sapiyem şirkəti tərəfindən əməliyyat işləri aparan İsrafil Hüseynov boru düzəldən gəmisində baş verən yağın nəticəsində xəsarət alanların adları məlum olub. Hüquq mühafizə orqanlarından verilən məlumata görə hadisə nəticəsində 15 nəfər xəsarət alıb. Mərkəzi Neftçilər xəstəxanasına gətirilən 15 nəfərdən biri müayinə olunduqdan sonra evə buraxılıb, 14 nəfər isə xəstəxanaya yerləşdirilib. Hadisə nəticəsində ağır xəsarətlər alan 1986-cı il təvəllüdlü Süleymanov Emin Payazoğlu, 1969-cu il təvəllüdlü Durus Atik bin Lembank Georgi Anak, 1984-cü il təvəllüdlü Anak Lashners Asan Aleksandr Lembank, 1984-cü il təvəllüdlü Rad Robert, 1982-ci il təvəllüdlü Digiakoma Emanuel və 1984-cü il təvəllüdlü Josep xəstəxananın reanimasiya şöbəsinə, 1990-cı il təvəllüdlü Səlimi Rasim Əyiboğlu, 1987-ci il təvəllüdlü Moses Anak, 1985-ci il təvəllüdlü Boz Daniel Rovano, 1988-ci il təvəllüdlü Luis Josep, 1956-cı il təvəllüdlü Eves Paul Arthur, 1979-cu il təvəllüdlü Mehdi İxtiyar Ağabəy oğlu və Maksiz Mirko xəstəxananın cərrahiyyə və lor şöbəsindən yerləşdirilib. Hadisə nəticəsində yüngül xəsarət alan gəminin mətbəxində işləyən 1989-cu il təvəllüdlü Rəşad Xudiyev isə ilkin tibbi yardım göstəriləndən sonra evə buraxılıb. Hazırda reanimasiyada olan həmin 7 nəfərdən 3-ünün vəziyyəti kritik ağır, 4 nəfərin isə vəziyyəti sabit ağırdır. Dünyanın ən böyük bazarlarından biri olan UNESCO-nun dünya mirası siyahısına salınan eramızın 4-cü əsrinə aid olan Təbriz bazarında yanğın olub, 29 nəfər xəsarət alıb. Azərbaycanın tarixi bazarı UNESCO-nun dünya mirası siyahısına salınan Təbriz bazarında yanğın olub. Şərq Azərbaycanın Fövqəladə Hallar İdarəsinin sədri MİS servisi yanğın söndürmə işlərinin aparıldığını bildirib. Hadisə nəticəsində bazarda 200-ə yaxın ticarət obyekti yanıb. Nəticədə 29 nəfər yanaraq xəsarət alıb. Aralarında ölənlər olmasa da, onların birinin vəziyyəti orta ağır kimi qiymətləndirilir. Hadisə dünən gecə 22:40 radələrində baş verib. Xatırladaq ki, ehtimallara görə Təbriz bazarı eramızın 4-cü əsrində tikilib. İrili xırdalı bazarda 5000 dükan və ticarət mərkəzi var. Bazardakı Dalan, Kərvansara, Rasta və s. yerləşdiyi ərazinin uzunluğu isə 5 kilometrdir. Keçmiş Prezident Heydər Əliyevin doğum günü ilə əlaqədar Zığ dairəsində ağac əkmə kampaniyası keçirilib. Prezident və ailəsi də kampaniyada iştirak edib ağac əkiblər.
Mayın 10-da Prezident İlham Əliyev xanımı Mehriban Əliyeva və ailə üzvləri Zığ dairəsi Heydər Əliyev Beynəlxalq Aeroportu avtomobil yolunun 28-ci kilometrliyində ağac əkmə kampaniyasına iştirak ediblər. Məlumata görə, ağac əkmə kampaniyası keçmiş Prezident Heydər Əliyevin anadan olması münasibəti ilə təşkil edilib. Prezident və ailə üzvləri bundan əvvəl Fəxri Xiyabanda keçmiş Prezident Heydər Əliyevin məzarını ziyarət etmişdilər. Bugün mayın 10-da Heydər Əliyevin 96-cı doğum günü qeyd edilib. Mərhum Prezident 1923-cü ildə doğulub, 2003-cü ildə vəfat edib. Azərbaycan Mətbuat Şurası jurnalist Elmar Hüseynovun qətli ilə bağlı məsələnin araşdırılması, günahkarların tapılaraq cinayət məsuliyyətinə cəlb edilməsi, işinin sürətləndirilməsi ilə bağlı Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinə müraciət ünvanı. Mətbuat Şurası Elmar Hüseynovun qətli ilə bağlı DTX-ya müraciət edib. Şuradan verilən məlumata görə müraciətdə bildirilir ki, Mətbuat Şurası mayın 3-də Ümumdünya Mətbuat Azadlığı gününə həsr olunmuş Mətbuat Azadlığı, Bəşəri Mahiyyət və Azərbaycan Reallığı mövzusunda konferans keçirib. Ölkənin tanınan ictimai fikrə təsir göstərən kütləvi informasiya vasitələrinin rəhbərlərinin, media ekspertlərinin və jurnalist birliklərinin təmsilçilərinin qatıldıqları toplantının iştirakçıları bu qərara gəliblər ki, Monitor jurnalının baş redaktoru Elmar Hüseynovun 2005-ci il martın 2-sində törədilmiş qətlinin araşdırılması sürətləndirilməli və cinayət törədənlər tezliklə tapılmalı, layiqli cəzalarını almalıdırlar. Müraciətdə Elmar Hüseynovun 2005-ci il mart ayının 2-sində törədilmiş qətli ilə bağlı cəzasızlığın davam etməsinin narahatlıq doğurduğu vurğulanır. Bildirilir ki, jurnalist qətli hər bir ölkənin beynəlxalq imicinə mənfi təsir göstərən hadisədir. DTX rəisi General Polkovnik Mədəd Quliyevə ünvanlanmış müraciətdə həmçinin ölkə jurnalistikası üçün böyük önəm daşıyan məsələyə həssas yanaşılacağına inam ifadə olunub. Azərbaycanlı jurnalistlərin Ermənistana, eləcə də Dağlıq Qarabağ və işğal edilmiş ərazilərə səfəri bir daha sülh platforması layihələrinin müzakirəsinə səbəb olub. Hazırda Azərbaycanda bir sıra QHT-lər bu layihələrin icrasında yaxından iştirak edirlər. Bir sıra politoloqlar qeyd edir ki, sülh platforması yalnız Azərbaycanın ərazi bütövlüyünə xidmət etməlidir. Artıq 20 ilə yaxındır ki, Dağlıq Qarabağ və ətraf ərazilərin taleyi ilə bağlı bir sıra beynəlxalq və yerli təşkilatlar tərəfindən sülh platforması çərçivəsində həm Azərbaycanda, həm də Ermənistanda paralel olaraq layihələr həyata keçirilir. Lakin bu layihələrin keçirilməsi cəmiyyət tərəfindən bir mənalı qarşılanmır. Eyni ilə də bir sıra siyasətçilər öz müsahibələrində qeyd edirlər ki, Qarabağ ətrafında heç bir sülh danışığından söhbət gedə bilməz. Ümid Partiyası icra aparatının rəhbəri siyasi şərhçi Kanal 13 açıqlamasında bu layihələr illərdir həyata keçirilir. İstənilən sülh layihəsi Azərbaycanın ərazi bütövlüyünə xidmət etməlidir, deyə qeyd etdi. Talih Əliyev bildirir ki, Ermənistan tərəfi işğal edilmiş ərazilərdən çəkilmək istəmir. Nikol Paşinyanın Serj Sarkisyanla birlikdə Dağlıq Qarabağa səfər etməsi bir daha sübut etdi ki, Paşinyanın ərazilərdən çəkilmək kimi fikri yoxdur. Nə qədər ki bu regionda bu güclər arasında geosiyasi mübarizə davam edir, münaqişənin sülh yolundan həlli qeyri-realdır. Ona görə siz izləyirsinizsə, keçən aprel ayında Azərbaycan Respublikasında keçirilən sonuncu prezident seçkilərindən sonra istər ABŞ dövlət başçısı olsun, istər Fransanın dövlət başçısı Azərbaycan prezidentinin ünvanladığı təbrikdə Dağlıq Qarabağ münaqişəsinin həllinin yalnız və yalnız sülh yolundan mümkünlüyünə mesaj verirdilər. Eyni zamanda keçən ilin sonunda Ermənistanda baş tutan sonuncu parlament seçkilərindən sonra baş nazirlik kürsüsünü qazanan Paşinyana da Amerika dövlət başçılarından ünvanlanan təbrikdə də vurğulandı ki, münaqişənin həllində yalnız sülh variantı tətbiq olunsun. Məhz bu siyasi xətti Ermənistan tərəfi bildiyinə görə də son zamanlar demək olar ki, elə o seçkilərdən dərhal sonra da istər Paşinyan səviyyəsində olsun, istər Ermənistanın Müdafiə Nazirliyi, Xarici İşlər Naziri səviyyəsində Dağlıq Qarabağa onların intensiv səfərləri baş verir. Yəni, əslində bu baş verən səfərlər Azərbaycan cəmiyyətində böyük qəzəbə səbəb olmanı yanaşı Ermənistanda köhnə elit ilə yeni elit arasında gedən bir siyasi mübarizənin təkcisəsidir. Paşinyan daha çox çalışır ki, inandırsın və əməllərlə sübut eləsin ki, o Dağlıq Qarabağ heç də Qarabağ erməniləri olan Kaçaryandan və Sarkisyandan az istəmir
müdafiə eləmir. Amma əslində bu sırf Dağlıq Qarabağa olan səfərlər, Dağlıq Qarabağ ətrafında Ermənistan hakimiyyətinin yürütdüyü bu siyasət Ermənistan auditoriyasına, erməni auditoriyasına ünvanlanmış mesajlardır. Münaqişənin həlli isə, yenə deyirəm, daha çox regionda bu geosiyasi güclər arasında əldə olunacaq ya razılaşmanın, uzlaşmanın ya da ki qarşı durmanın nəticəsindən asılı olacaqdır. Əgər güclər arasında qarşı durma yenidən kəskinləşərsə biz ikinci Qarabağ savaşının şahid ola bilərik. Yox, hər hansı bir formada region geosiyasi güclərdən birinin tam nəzarətinə keçəcəyi təqdirdə münaqişə sülh yolu ilə həll oluna bilər. O başqa söhbət ki, bu sülh yolu ilə həlli Azərbaycanın haqlı mövqeyinin, başqa sözlə desək, ədalətin təntənəsi ilə yekunlaşacaq, yoxsa necə ki, keçən əsrin əvvəllərində Azərbaycan Xalq Cümhuriyyətinin süqutundan sonra Göyçə Zəngəzur Azərbaycandan alınaraq Ermənistana verildi və ardınca Azərbaycanda yeni bir erməni ocağı, Dağlıq Qarabağ adlı bir yeni erməni muxtariyyəti yaradıldı. Ona görə mən hesab edirəm ki, bu münaqişədə tərəf olan geosiyasi güclərin, proseslərin, siyasi güclərin bundan sonraki regiondakı mövqeləri Dağlıq Qarabağ münaqişəsinin sülh və ya hərb yoluna həllinin aydınlıq gətirmiş olacaq. Azərbaycanda Hesablama Palatasının hüquqlarından biri ləğv edilir. Bununla bağlı Hesablama Palatası haqqında qanuna dəyişikliklər edilir. Hazırda Palatanın qanunla nəzərdə tutulmuş müvafiq inzibati xətalar haqqında işlərə baxma və inzibati tənbih tətbiq etmə hüququ var. Yeni dəyişikliklərdə isə bu hüquq ləğv edilir. Gəncə hadisələrinə görə həbs olunan Aydın Qurbanovun xanımı Məhbubə Qurbanovanın verdiyi xəbərə görə o, hazırda müalicə mərkəzinə köçürülüb. Uzun müddət mədəsində qanaxmalar baş verdiyindən çox zəifləyib. Həftədə bir dəfə qan köçürülür, amma bir həftədən çoxdur ki, qida qəbul edə bilmir. Mən onu həbs ediləndən sonra ilk dəfə görürdüm. O qədər zəifləyib ki, tanınmaz hala düşüb. 10 aydır Aydının üzünü görmürdüm. Onun heç bir günahı yoxdur, amma günahı olmadığı halda cəzalandırıldı və bütün ailəmiz darmadağın oldu. Aydın sapsağlam idi, heç vaxt səhhətindən gileylənməzdi. İndi isə həkim deyir ki, Aydının mədəsində şiş var. O, onkoloji xəstədir artıq. Sağlam adamı həbsxanaya salıb xərçəng xəstəsinə çevirdilər. Kimə deyim dərdimi bilmirəm. Uşaqları bilmir ki, ataları ölüm ayağındadır. Mənim həyat yoldaşım dindar da deyildi. Bəs onu niyə tutdular? Qurbanova bildirir ki, ailədə iki övladı böyüyür. Oğul atası həbs edilməzdən öncə Gəncə Dövlət Universitetinin 4-cü kursunda oxuyurmuş. Aydın ailənin yeganə qazanc gətirən idi. O həbs edildikdən sonra oğlum da oxuduğu universitetdən uzaqlaşmaq məcburiyyətində qaldı. İndi o aksiyan işləyir ki, evə qazanc gətirsin. Üstəlik, 5 ildir ki, ifateka ilə aldığımız mənzildən çıxarıldıq. 5 ildir ki, hər ay 385 manat pul göçürdüyümüz mənzildən çıxarıldıq. İndi kirayədə yaşayırıq. Adekvadın həm müəllifi Artur Danelyan Ermənistanın baş naziri Nikol Paşinyanı məhkəməyə verib. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, Artur Danelyan bunu Facebook səhifəsində yazıb. Həmin şəxs səhifəsində baş naziri məhkəməyə verdiyini qeyd edib. O bildirib ki, Nikol Paşinyan və onun ətrafındakılar yalnız çoxsaylı hüquq normalarını pozduqları üçün deyil, həm də şəxsən onu təhqir etdiyi üçün məhkəmə qarşısında cavab verməlidir. Dövlət Gömrük Komitəsi Çindən gətirilən malların qiymətinin artması ilə bağlı məlumatlara münasibət bildirib. Komitənin mayın 11-də yaydığı açıqlamada yazılıb ki, bir sıra kütləvi informasiya vasitələrində yayılan məlumatlarda ölkə ərazisinə Çindən idxal edilən bəzi malların qiymətlərinin gömrük orqanları tərəfindən artırıldığı, dolayısıyla Binə və Sədrəyə Ticarət Mərkəzindəki sahibkarlara problemlər yaratdığı iddia edilir. Media qurumlarına açıqlama verən sahibkarlar daşıma qiymətlərinin artırıldığını, kargo adlandırdıqları şirkətlərə bununla bağlı ünvanladıqları müraciətlərinə isə artımın gömrük orqanlarının həyata keçirdiyi tədbirlər nəticəsində baş verdiyinə dair cavab aldıqlarını bildiriblər. Dövlət Gömrük Komitəsi bildirir ki, sahibkarlar ölkə ərazisinə idxal etdikləri malın daşınması prosesində istənilən daşıyıcı şirkətlə biznes fəaliyyətlərinə uyğun qiymətlərlə razılaşa bilərlər. Eyni zamanda bildirir ki, malın idxalı üzrə gömrük rüsumları gömrük tarifinə əsaslanır. Bugün ticarət sahəsində ədalətli beynəlxalq əməkdaşlığın canlanmasına nail olmaq, qloballaşmanın mənfi təzahürlərini aradan qaldırmaq və qalibi olmayan ticarət müharibələrinin qarşısını almaq hər zaman olduğundan daha vacibdir.
Bu sözləri Dünya Ticarət Təşkilatının tribunasından BMT-nin baş katibi Antonio Guterres söyləyib. Guterres vurğulayıb ki, qloballaşma və texnoloji tərəqqi bəşəriyyətə böyük fayda gətirib, iqtisadiyyatın və ticarətin inkişafına, həyat şəraitinin yaxşılaşdırılmasına və yoxsulluğun azaldılmasına kömək edib. O əlavə edib. Qloballaşma sayəsində ölkələr, biznes və insanlar daha çox qarşılıqlı asılı vəziyyətə düşüblər. Bir çox inkişaf etməkdə olan ölkələr dünya iqtisadiyyatına inteqrasiya ediblər. 1995-2017-ci illərdə onların dünya ticarətindəki payı 30%-dən 45%-ə yüksəlib. Lakin bütün ölkələr bu şəraitdən faydalana, eyni zamanda inkişaf etmiş ölkələr də 2020-ci ilədə dünya ticarətindəki payını 2 qat artırmaq hədəfinə nail ola bilməyiblər. Bir çox dövlətlərdə isə qeyri-bərabərliyin səviyyəsi yüksəkdir. Hazırda 700 milyondan çox insan, yaxud dünya əhalisinin 10%-i yoxsulluq həddindən də aşağı vəziyyətdə yaşayır. Bu göstərici qloballaşma prosesində kimin qazandığını və kimin itirdiyini açıq şəkildə sübut edir. Məhrumiyyətlərlə üzləşmiş insanlar da hakimiyyətlərə və siyasi strukturlara inam sarsılıb. Eyni zamanda bu prosesdə buraxılan səhvlər beynəlxalq ticarət əməkdaşlığında problemlərə səbəb olub deyə Guterres bildirib.